Ermənilər Göyçədən gedir. Qərbi Zəngəzurda nə baş verir? Ermənilər Xankəndidə terror planlaşdıran Karen haqda görün nələr yazdı. Detallar. Şuşa rayonunun Kiçik Qala Dərəsi kəndi ərazisində küllü miqdarda silah-sursat aşkar edildi. İsrail Qəzzanı ələ keçirmək üçün əməliyyata başladı. Rusiyadan daha 2 ölkəyə hərbi müdaxilə. Parçalanma sürətlənir. Hindistan bu addımıyla qırmızı xətti keçdi. Ermənilər Zəngəzur və Göyçə bölgəsini tədricən tərk edir. Ermənistan mediası bu bölgələrdəki vəziyyəti öyrənməyə çalışıb. Göyçənin Sotka ərazisinin rəhbəri Sevak Xaçatryan bölgədə işsizlik probleminin olduğunu dilə gətirib. Tavuş rayonunun Movses kəndinin inzibati rəhbəri Aşot Poladyan da işsizlikdən əziyyət çəkdiklərini deyib. Bildirib ki, kəndi tərk edənlər azdır, lakin işləmək üçün tez-tez xaricə üz tutanlar da var. Təkcə kənddə yox, ümumilikdə bölgədə işsizlik problemi ciddidir. Zəngəzurun Xınatsaq qəsəbəsinin inzibati rəhbəri Seyran Mirzoyansa insanların ərazini tərk etdiyini bildirib. O, kəndin boşalması haqda deyilənlərin doğru olmadığını deyib, lakin əlavə edib ki, zaman-zaman gedənlər olur. Onun sözlərinə görə hazırda qəsəbədə 130 ev var. Halbuki bir neçə il öncəyə qədər bu say 145 idi. Sonuncu dəfə 3 ay əvvəl gedənlər olub. Gedənlərin də əsas səbəbi işsizlikdir. Sentyabrın 14-də Xankəndi şəhərində insident törətməyə çalışan Avenesyan Karen Albertoviç haqqında yeni detallar bəlli olub. Bununla bağlı Hraparak qəzeti araşdırma aparıb. Nəşr Karen Avenesyanın fotosundan istifadə edərək yerli sakinlərə onun haqqında sual ünvanlayıb. Gümrüdən olan hüquq müdafiəçisi Karapet Pogasyan bildirib ki, Karen Avenesyanın uşaqlığı çətin keçib. O, erkən yaşda anasını itirib, məktəbdə zəif oxuyub, lakin sonradan 2 universiteti fərqlənmə diplomu ilə bitirib. Bir neçə dildə sərbəst danışıb. Kareni qapalı və ünsiyyətçil olmayan biri kimi tanıyırlar. Qarabağdakı keçmiş qondarma rejimin deputatı Metaksa Akopyansa Avenesyan Karenin güya psixi problemlərinin olduğunu qeyd edib. Xatırladaq ki, Avenesyan Karen Xankəndində 3 ədəd əl qumbarası atmaqla və avtomatdan atəş açmaqla polisə silahlı müqavimət göstərib. Cavab atəşi nəticəsində güllə yarası almış erməni əsilli şəxs tutulub. Əməliyyat zamanı bir polis əməkdaşı yaralanıb. Qeyd edək ki, Avenesyan Karen Albertoviçin psixi problemlərinin olması inandırıcı deyil. Belə ki, o daha əvvəl verdiyi müsahibədə kifayət qədər adekvat cümlələr qurub, həm də kamuflaj etməyə çalışıb. Şuşa rayonunun Kiçik Qala Dərəsi kəndi ərazisində küllü miqdarda silah-sursat aşkar edilib. Bu barədə Dövlət Təhlükəsizlik Xidmətinin, Daxili İşlər Nazirliyinin və Azərbaycan Mina Təmizləmə Agentliyinin yaydığı birgə məlumatda bildirilib. Məlumata görə Dövlət Təhlükəsizlik Xidməti tərəfindən Daxili İşlər Nazirliyi ilə birgə Azərbaycan Respublikasının Qarabağ ərazisində qanunsuz odlu silah və partlayıcı maddələrin saxlanıldığı, gizli saxlanıc yerlərinin axtarışı ilə bağlı görülmüş tədbirlər nəticəsində Şuşa rayonunun Kiçik Qala Dərəsi kəndi ərazisində xeyli sayda silah-sursat aşkar edilərək götürülüb. Göstərilən istiqamətdə əməliyyat axtarış tədbirləri davam etdirilir. Məlumatda qeyd olunub. İsrail Qəzzaya nəzarəti ələ keçirmək məqsədi ilə hücuma başlayıb. Bu barədə Axios portalı mənbələrinə istinadən məlumat yayıb. Məlumata görə İsrail qüvvələrinin həyata keçirdiyi quru hücumu 15 sentyabrda başlayıb. Nəşr vurğulayıb ki, Donald Trumpın administrasiyası İsrailə mane olmaq niyyətində deyil və münaqişə ilə bağlı qərarları onun özünə buraxacaq. Portalın mənbələri bildiriblər ki, Amerika Birləşmiş Ştatları dövlət katibinin Netanyahu ilə görüşdə Vaşinqtonun quru əməliyyatını dəstəklədiyini, lakin onun tez və mümkün qədər qısa müddətdə başa çatmasını gözlədiyini bildirib. Qeyd edək ki, Netanyahu 8 sentyabrda İsrail ordusunun yaxın günlərdə Qəzzaya geniş miqyaslı hücuma başlayacağını və bu səbəbdən yerli sakinlərin şəhəri dərhal tərk etməli olduğunu bəyan edib. Rusiyaya məxsus pilotsuz uçuş aparatlarının NATO ölkələrinin hava məkanını pozması bölgədə gərginliyi artırıb. Belə ki, Rumıniya və Polşa qırıcılarını havaya qaldırmaq məcburiyyətində qalıb. Hava həyəcanı siqnalı işə düşüb. Ekspertlər hesab edir ki, Rusiyanın bu addımı NATO ölkələrinin təhlükəsizliyini birbaşa sınağa çəkmək məqsədi daşıyır. Qlobal infoaza danışan politoloq Zeynal Əmrəliyev deyib ki, Rusiyanın Polşa və Rumıniyaya hücum cəhdlərinin əsas məqsədi Avropanın təhlükəsizlik sisteminin zəifliyini göstərməkdir.
Moskva bu yolla Avropa ölkələrinə təzyiq göstərmək və NATO-nu daxildən parçalamaq niyyətindədir. Şərqi Avropa dövlətləri, o cümlədən Fransa hesab edirlər ki, NATO Avropanın təhlükəsizliyini tam təmin edə bilmir. Bu səbəbdən Avropa İttifaqının öz ordusunun yaradılması məsələsi gündəmə gəlir. Lakin Amerika Birləşmiş Ştatları bu təşəbbüsə isti yanaşmır. Çünki Avropa İttifaqının müstəqil ordusunun formalaşdırılması NATO daxilində problemlər yaradaraq alyansın zəifləməsinə səbəb ola bilər. Rusiya da məhz bu parçalanmanı sürətləndirməyə çalışır. Əgər Avropa eyni anda həm NATO, həm də Avropa İttifaqı ordusu ətrafında birləşsə, resurslar parçalanacaq və hərbi xərclər səmərəsiz bölünəcək. Nəticədə Avropa İttifaqı gələcəkdə NATO-ya ehtiyacın azaldığını düşünə bilər ki, bu da alyansın dağılmasına gətirib çıxarar. Politoloq qeyd edib ki, Avropa İttifaqı resurs baxımından Rusiya qarşısında özünü müdafiə etmək gücündə deyil və Amerika Birləşmiş Ştatlarının dəstəyinə ehtiyac duyur. Rusiyanın əsas hədəfi Şərqi Avropadır. Həm coğrafi yaxınlıq, həm də regionun NATO üçün strateji rolu buna səbəb olur. Polşa və Rumıniya xüsusi önəm daşıyır, çünki burada Amerika Birləşmiş Ştatlarının hərbi bazaları yerləşir. Bu ölkələr NATO tərəfindən ən çox müdafiə olunan məkanlardır. Bu səbəbdən onların təhlükəsizliyi daha ciddi təhdid altındadır. Xüsusilə Polşa hazırda NATO daxilində əsas hərbi güclərdən biridir və ordusunu sürətlə gücləndirir. Rusiya isə məhz Polşanı ön plana çıxarmaqla Avropa İttifaqının alternativ hərbi təşkilat qurmaq ideyasını qabartmağa çalışır. Hindistan Qərb 2025 təlimlərində iştirak etmək üçün öz qoşunlarını göndərib. Bu barədə Britaniya mətbuatı yazıb. Qeyd olunur ki, təlimlərdə təxminən 30 min Rus və Belarus əskəri iştirak edir. Onlar ballistik raketlərin buraxılışını və aviazərbələrin imitasiya olunmasını məşq edirlər. Təlimlər geniş ərazidə, Moskvadan şərqdəki bazalardan və Arktikadan tutmuş Baltik dənizinə və Belarusun qərb sərhədinə, Polşa və Litvanın sərhədinə dək keçirilir. Hindistan Müdafiə Nazirliyi bildirib ki, Kumaon alayının bölmələri də daxil olmaqla ən elit qoşun hissələrindən olan 65 hərbçi göndərilib. Onlar NATO sərhədlərindən uzaqda, Nijni Novgorodun qərbində təxminən 85 kilometr məsafədə yerləşən Molino poligonuna dislokasiya olunublar. Materialda vurğulanır. Dehlinin açıqlamasına görə məqsəd müdafiə əməkdaşını gücləndirmək və Hindistanla Rusiya arasında dostluq münasibətlərini möhkəmləndirməkdir. Nəşr xatırladır ki, Hindistan 2022-ci ildə Rusiyanın Ukraynaya geniş miqyaslı işğalından əvvəl də qərb təlimlərində və daha sonra bir neçə digər təlimdə iştirak etmişdi. Lakin analitiklərin fikrincə, NATO ilə Rusiya arasında gərginliyin artdığı bir vaxtda bu dəfəki təlimlərə qoşulmaq qərarı narahat edici mesajdır. Almaniyalı xarici siyasət analitiki Ulrich Speck isə hesab edir ki, Hindistan bu addımıyla qırmızı xətti keçib. Qeyd edək ki, sözügedən əməliyyat sentyabrın 12-sində başlayıb.